Almanya'da müemmalı şekilde ölen Elvin. Gönderdiği cevaplar şoktu, şok. Dehşetli faktlar ortaya çıktı. Leyla'nın o kapını tez döymesi, erinin əleyhinə olması. O evden el çekmirdi. Sirler açılır. Evli bir kadının subay bir kişiyle hansı münasibetler olabilir? O ölen günə qədər demedi mənim həyat yoldaşım. Elvin öldürülüb. Bu sənədin saxta olduğu ortaya çıxır. Yoxsa güya Elvin'in psixoloji problemleri var. Bugün səni axtarıram da. Beş uşaq anası itkin düşdü. Həyat yoldaşı onu kaçırdı. Həyat yoldaşı studiyaya geldi. Bir TikTok'u var idi. Günay'ın Gürcistan'a keçdiyi məlum oldu. TikTok'dan pul kazanırmış, o yığdığı pullarla uçub. Onu evden kaçıran səbəblər. Niye ki bizi tərk etdi? Beş uşağı anasını axtarır. Bugün səni axtarıram da. Əri tərəfindən aldadılıb, körpəsi əlindən alındı. Mənə çox əziyyət edir, açsız qoyur. Hakan iddialara cavab verəcək. Yoldaşım deyir, buraya gəlibsən, kölə gəlibsən deyir mənə. Psixoloji problemi var idi, oğlanın biz bilməmişik. 4 dəfə nişanı qayıdıb. Aysel nələri gizlədir? Gəlsən tutacaqlar səni dedi. Niyə tuturlar ki? Bugün səni axtarıram da.